Biz daima Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması üzrə humanitar məsələlərə diqqət ayırmışıq. İtkin düşmüş şəxslərin axtarışı, hərbi əsirlərin mübadiləsi və minalanmış ərazilərin xəritəsinin verilməsində Rusiya fəal iştirak edib. Bundan sonra da bu istiqamətdə səylərimiz davam edəcək. Kreml Cənubi Qafqazda sülh və sabitliyin əldə edilməsi üçün aktiv şəkildə çalışır. Əziz Çınar xanım, burada həftəlik briefingdir. Rusiya Xarici İşlər Nazirliyi də nə isə deməlidir. Bilirsiniz, indiyə qədər Ermənistanın Azərbaycana təqdim etdiyi o mina xəritələri ilə bağlı ən yüksək səviyyədə Azərbaycan Prezidenti Ali Başkomandan qeyd eləyib ki, o xəritələrin həqiqiliyi 25%-i keçmir. Görürsünüz, Mariya Zaxarova deyir... Hətta Arad Mirzayan da bunu təsdiqlədi, xəritələrlə bağlı məsələdən xəbərdar oldu. İndi Çınar xanım, Ermənistanın növbəti hoqqabazlığına baxın. Deyirlər ki, demə, Ermənistan Təhlükəsizlik Xidmətinin məlumatını yayırlar və 8 xəritənin müəyyənləşdirilməsindən danışılır. Müharibədən artıq 4-cü ildir, 2020-ci il, indi artıq 2024-də, sentyabr ayında, yəni noyabr ayında daha doğrusu, yəni o zəfər tariximizin 4 ili olacaq. Bunlar indi 8 xəritə özdə aşkarlayıblar. Haradaydı o xəritələr? O xəritələr, bilirsiniz, Ermənistan... Növbəti alver üçün, yəni o xəritə... Biz sizə xəritə verəcək, əvəzində bu Ermənistanın maraqlarına uyğun. Bu olanın şakəridir. Yəni Ermənistan tərəfi dəfələrlə bu hilələrdən istifadə edir və təsirlər olsun ki, həmin o Mariya Zaxarovanın təmsil olunduğu ölkə də bu məsələdə Ermənistana bir növ təzyiq göstərməyib. Yaxşı, xəritələr olmalıdır, Qarabağla bağlı xəritələr, o separatçıların oturduğu, əvvəl oturduğu, indi xəyallarından da belə gətirə bilmədiyi, yəni bir yerdə. Bu xəritələr olsa-olsa Ermənistan Müdafiə Nazirliyində olmalıdır, elə deyil, çünki o xəritələri hərbiçilər bastırıblar da. Ermənistan Təhlükəsizlik Xidmətində o xəritələr necə peyda ola bilər və yaxud da ki, o xəritələrin Rusiyaya nə aidiyyatı var? Rusiya necə kömək edəcək? Ermənistan olsa münasibətləri gərgindir. Üzeyir bəy, burada sual yaranır ki, necə kömək edəcək? Özündə mi var, yoxsa Ermənistana təzyiq mi göstərəcək? Necə baş verəcək? Nə o var, nə bu var. Sadəcə o Rusların bir məşhur deyimi var. Həftə sonudur, mən çalışıram biraz da dəyərli izləyicilərin ovqatı biraz belə deyək də, o gərgin olmasın. Qavarim də, Ruslardır da deyirlər ki, biz bu işdə kömək eləyə bilərik. Nə kömək eləyə bilərlər? Yaxşı, Ermənistan kömək eləmir. Ən azından sən Azərbaycanın müttəfiqisən, o xəritələri çoxdan verməliydin. Bizim son itkilərimiz, yəni Allah rəhmət eləsin, şəhidlərimiz, mina partlayışlarından, Çınar xanım söhbət konkret olaraq minalardan gedir. O minalardan ki, hansı ki 2021-ci ildə Ermənistanda istehsal olunmuşdur. Baxın, dünən iki vacib məqama bu mina məsələlərindən danışırlar xəritələrdən. Amma Zaxarova o məsələyə toxunmur ki, necə oldu Ermənistan 2021-ci il istehsalı olan minaları Qarabağ ərazisində keçirdi. Bu bir, ikinci də son günlərinlə siz də, biz də burada digər dəyərli dostlarımız da ARB 24-ün efrində dəfələrlə müzakirə eləmişdik. Son vaxtlar Rusiya Ermənistana silah verir. Bir cümlə görsünüz, bir cümlə də bu məsələyə toxunmuyum. Məsələ burasındadır ki, həftəlik briefingin o vaxtını doldurmaq üçün biz də güya Azərbaycana hansısa dəstək ola bilərik, sülh müqaviləsini imzalamaq üçün platforma verə bilərik, nə bilim, şərait yarada bilərik. Artıq qulaqlarımız yorulub bu cümlələrini eşitməyə. Biz Ermənistanla ciddi iş aparırıq. Bilirsiniz ki, hörməti Ceyhun Bayramov, indi bu məsələ bilmirəm, indi ola bilsin, orada jurnalistlərlə söhbətdə toxunub, Azərbaycanın Ermənistanla birbaşa telefon əlaqəsi var. Ceyhun Bayramovla Ararat Mirzayan arasında birbaşa telefon əlaqəsi var. Onların bizə sualları, bizim onlara suallarımız, sənədlərin çatdırılması, yəni birbaşa həyata keçirilir. Amma təəssüflər olsun ki, yenə də kənar müəyyən qüvvələr var ki, bu prosesi uzatma. Demirəm ki, bu prosesi pozma. Bu prosesi uzatmaq üçün hərəkət eləyirlər. Mən ən çox arzulayaram və arzulayıram ki, Azərbaycan elə Ermənistanla da bu məsələni yekunlaşdırsın. Çünki Ermənistanı ağıllandırsa, haqqın yoluna gətirsə, Azərbaycan gətirəcək. Çünki Ermənistan kənar o suflyorlar olmayanda biraz özünü ağıllar.